Salam kanalıma ve yeni videoma hoş geldiniz. İnşallah beğenerek izleyeceğiniz bir video var. Süd az qalırdı ki, daşısın. Tam vaxtında elə gəldim, gördüm. Qazın altını söndürdüm. Soysun. Birazını ayırıb götürəcəm. Buzluğa qoyacağım. Birazında qatıq hazırlayacağım. Açım. Düşmən açım. Özü örtür qapını, sonra da açmaqdan sarı. Uşaqların otağını belə dərindən təmizlədim. Yataqların yerini də dəyişdim. Bu tərəfdən qoydum yataqlarını. Xalçasını dəyişdim. Əsas məsələ xalçası çox böyük idi. Yəni çətin olurdu altını qaldırıb hər dəfə silmək. Ona görə dəyişdim. Balaca nazik xalçamı sərdim ki, silmək rahat olsun. Qaldırıb altını silmək, nə bilim. Get qapını aç kızım, ata geldi. Səni? Hə. Yo, evin. Sizlə bir kurabiya resepti paylaşmaq istəyirəm. Çox asandır
bir reseptdir, həm də sərfəli. Yəni, əgər sizin də evdə uşaqlar şirniyyatı sevirlərsə və tez-tez bişirməli olursunuzsa, məncə məsləhətli bir reseptdir. İçərisinə nə yumurta, nə çərəyağı, heç bir şey getmir. Bir stəkan şəkər tozuydu, döktüm içərisinə. Vanil qabartmadım. Mənim qabartma tozum 5 qramlıq olduğuna görə 2 dənəsini tökürəm. Neçə gündür ki bu kurabiyelərdən yəni bişirirəm, hər gün demək olar ki bişirirəm. Normalda bildiyimiz kurabiye resepti ilə hazırlayırdım. Çərəyağı da, yumurta da, nə bilim o kimi şeyləri qatırdım. Dediyim kimi son 3-4 gündür ki bu resepti tapmışam və tez-tez də hazırlayıram. İndi bir stəkan süt dökəcəm, ancaq su da dökə bilərsiniz. Yəni neçə gündür ki məndə süt yox idi, ona görə su tökürdüm. Yəni bir stəkandan biraz az su tökürsünüz, süt varsa süt. Mən indi bu səfər süt dökəcəm. Stəkan yarım un döktüm, ancaq siz yenə də ehtiyatla tökün unu, 3 stəkan un tökün, daha sonra xəmir halına gətirməyə başlayın, görsəz ki çox yumuşaqdır, yarım stəkanda yenə əlavə tökün, yəni 3 stəkan yarım toplamda un işlətdim mən, undan una fərq ola bilər ki siz daha az un işlətərsiniz, ona görə ehtiyatla tökmək lazımdır, yarım stəkan duru yağ. Belə bir xəmir oldu. Yəni, nə yumuşaq deyil, nə sərt bir xəmir deyil. Yəni, ələ yapışmır da, belə deyim. Ələ yapışmayan bir xəmir olur. Kurabiye halına gətirən vaxt olur ki, ələ yapışır. Biraz o da şəkər tozu olduğuna görə də içərisində. Yəni, onu da biraz əlimizi yağlayıb forma verə bilərik. Bir də içərisinə bir ədəd limon qabuğunu rəndədən keçirdim, tökdüm. Bir də limonun suyunu sıxdım, tökdüm içərisinə. Əgər sizdə limon yoxdursa, naringi ola bilər, naringi varsa yer, naringinin qabuğunu rəndədən keçirdim. Suyunu sıxıb tökə bilərsiniz və yaxud portakal, yəni fərq yoxdur. Heç biri yoxdursa da darçın. Tökə bilərsiniz. Yəni, dad versin deyə də bu şeylər lazımdır. Olmasa da olar, ancaq dediyim kimi dadı daha da yaxşı olsun deyə çalışın nəsə bir şeylər, dadlandırıcı bir şey qatın içərisinə. Biz də indi işıqlar sönüb, indi deyəndə səhər-səhərdən sönüb, ona görə indi bişirə bilməyəcəm. Biraz qalsın, işıq yansın, sonra bişirəcəm. Ancaq siz elə hazırlayan kimi bişirə bilərsiniz. Nəhayət bizim işıqlarımız gəldi. İndi xəmirdən belə balaca formalar götürürəm.
Bir de şeker tozudur. Biraz dökmüşüm qaba. Şeker tozuna bir de batırıram. Bu formada indi hamısını eləyib yığacağam. İndi qoyacağım 180 dərəcədə qızdırılmış sobaya. Alt hissəsi qızarana dək. Üstü qızarmayacaq. Tez-tez yoxlayacağım ki, altı təkcə qızarsın. Üstü qızarmasın. Tez də pişir, ona görə yanından heç getmirəm. Pişirə dək gözləyirəm. Su ilə hazırladığım kurabiyelerden dad baxımından heç bir fərqi olmadı. Bu kurabiyelerin sadəcə südün biraz ətri gəlirdi bu kurabiyelerden. Yəni rahatlıqla suyla da hazırlaya bilərsiniz. Bir də mən öncəki günlərdə başqa formalarda da hazırlamışdım. Eyni bu reseptlə başqa kurabiye forması cəmli pişirmişdim. Yəni kurabiyelerin orta hissəsində dəlikləri açmışdım. Eləcə pişirdim. Pişirib götürəndən sonra üzərinə alma cemi tökmüşdüm. İndi onun da bura şəklini qoyaram. Yəni fikir olmuş olsun. Yəni nə formada istəsəz pişirə bilərsiniz bu kurabiyeləri. Xəmirdən də biraz qalıb. Bunları da pişirəcəm.
Belə hazırlaşmışıq, nənəmgilə gedirik. Nənəmgil də yaxında qalırlar, yəni yaxınıq. Videomun da sonu da artıq. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi unutmayın. Kanalımıza da abunə deyilsəniz, abunə olmağı da unutmayın. Sağ olun, sağlıqla qalın. Allah əmanət olun.